Ala necə? Belə oynamaq olur? Ala, mənim bu rəsəblərim toxunur. Bu nə oynamaq? Yala, bu nə vurmaq? Bax, yerini bildirmir, birdən-birə çıxır qabağıma canımı azaldırır. Hər birini salamlayıram, yeni video xoş gəldiniz dostlar. Bugünlərim yeni bir VS gəlir. Bu səfər nə erməni, nə rus, nə azərbaycanlı. Bu səfər özbək ilə VS atacağım. Çox güclü oyunçudur, VS-yə çağırıb və ümid edirəm video yaxşı alınacaq və bəyənəcəksiniz. Ona görə hər kəsdən bir like gözləyirəm. Kanalımıza dəstək olun, baxışlar düşüb. Həddən artıq çox baxışlar düşüb. Aktivliyi ölüb, bilmirəm nə ilə əlaqədardır. Yaydı, tətildi, cəmaat dənizə gedir, gəlir, bilmirəm nə ilə bağlıdır. Amma onu bilirəm ki, baxışlarımız dəhşət çox düşüb və yenə də həvəsdən düşmürəm. Sizlər üçün videolar hazırlayıram. Yəqin ki, siz də bunu belə qoymazsınız. Ona görə hər kəsdən bir like gözləyirəm. Deməli, çox həddindən artıq çox özündən dəhşət çox razı bir oyunçudur. Və Özbəkistanda dediyinə görə yaxşı adamları belə güclü bir oyunçuları olur. Görək necə oynayır və indi. Biz də kuruz çatmıyoruz. Səni oradan mən gözləyirdim. Hələ ki 2-0. Hələ ki hiss eləmirəm. Çox sadə, çox easy. Çox easy, easy, easy. Gəl görüm. Qabağımda, solda. Eyni yerdən niyə çıxırsa, mənə çatmır. Aha. Altında. Olo, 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 olo. 4-0, yəni sən belə oynayırsansa mən quit atacağım, mən quit atacağım. Yəni bu oynamaq deyil, sən oynaya bilmirsən. Yəni bu qədər özündən danışdın. Ala, bu niyə yer uzanır? Amma bu ayarlar məni ucu bezdirir. Ay, ay, ay. Bu ayarlar məni biraz bezdirir. 4-1, heç nə olmaz. Görsəm ki, yenə uduzur, zəifdir, quit atacağım. Amma mən bundan güclü bir oyun gözləyirəm. Yəni dediyi kimi, dediyi kimi oynasın, danışdığı kimi. Qəşəy. Ay, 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 ay. Ayda. Özbək ki, özbək. Fikir verirsə, drapşat atır, ayağa durmur. Yerdə uzanır, qalır. Belə də olmazsan da. Aha, solumda. Allah, necə? Bu qədər güllə gidizdirdim, ölmədi. Sən necə yaşayırsan? Krokodil balası. Allah, necə də necə, necə, bu qədər vurdum, bu qədər, bu necə düşmür? Ya MS fərqimiz var, ya 4-4 olsun, biraz maraq artdı. Okey, yaxşı, day sənsən. Yəni, mən heç TDM oyunçusu deyiləm, yəni bunu hamı çox gözəl bilir, sadəcə eymə görə, bəlkə cihaza görə. Çıx görüm. Yumruqda qaçır, güya mən hiss eləmirəm də. Dadımiri. Allah, necə ölmür bu? Necə ölmürsən sən? Dadımiri, Lenovo qulaqlığında oturmuşam, sənin hər addımını belə işidirəm. Çox əsəbləşirəm sənə. 4-0 udana bax, hala. Uduzana bax. O, bizdə var, ləpəş orada yumruq atır. Sənə ucu əsəbləşirəm. Gəlir. Allah, necə? Belə oynamaq olur. Bu necə? Headshot da vurdu. Headshot vurdu. Başa görmədim, mən chatda görmədim. Nə vurdu elə? Necə bir saniyə mən ölürəm? Hilədir bu, nədir bu? Ama get də, qurban olum sənə də. 6-5. Düşüş mənim. Necə bir saniyə mən vururum? Cover me! Ve gələ, canıma bax. Damcı dəydi kaskımdan, amma dəydi kaskımdan. Bir dənə kaskıma vurdu, bir dənə vurdu. Allah, mənim ucu əsəblərim toxunur. Bu nə oynamaqdır, Allah, bu nə vurmaqdır? Davay, bir dənə özümü toparla. Çıx. Mış kim oynayacaq, indi bu.
Okey. Belə. Hara qaçır bu belə? Ya Allahın olsun, əsəblərimə toxundu ye. Oynayırsan normal oyna, oynamırsan oynama da. Elə pusmaq olur. Gəl. Qabağımda. Allah sənin yumruqlarını, sənin yumruqla gəzməklərini mən özüm... Neyse, alınmaşdı. Yetdi, yetdi. Bak, uca maraq artdı. Hamura bak, yumruqla çıxır. Allah necə də, necə bu vurur axı belə? Əsəbləşirəm, sənim əsəbləşirəm. Ayda. Gəl bura indi. Gəl bura. Bravo, bravo, bravo. Bax, yerini bildirmir, birdən-birə çıxır qabağıma canımı azaldır. Bax, belə oyunçuya nə deyəsən? Ala, səninki oyun deyil, qaqaş. Sən oynama, sən yaxşısı bu da oynama. Deyəsən, ilk dəfə kiməsə uduzacam mən. Belə oyun olar. Bax, mən səs verdim, hə, bax, indi bu da verdi. Bundan qabaq... Elə çıxıb adamı vurur, sonra səs verir. Səsi ver görə haradasan da. Bax, sənin hindi səsi mən eynirəm. İki şot qabağa atıb özünü. Hə, ala. Hə, nə oldu? Face to face çıxdı, ala bilmədim. Sən ancaq belə səssiz girəsən, vurasan yumruqla. Və gələ, yumruqla gedir. Ala, necə üstünə çıxdım, ey qaqaşın. Allaha and olsun, üstünə çıxdım, yenə də vurmadım. Çox əsəb verir. Bu qədər əsəbli oyun olar. Hə. Səs vermədi ya. Baba fikir verdi uşaqlar. Səs vermədi. Sadəcə vurmağa başladı. Vuranda səs verməyə nə edirəm mən? Səs yerimi bildir də. Prefire edir. Sən oynamağı var. Sən özbəksən. Sən nə deyim mən də? Özbək desəm, başqa özbək qardaşlarımız inciyəcək. Belə oynamaq olar. Pusa pusa. Sucu deyə bu, sən ön. Deyə gələm. Allah, sən ancaq belə. Sən ancaq belə, 10-10. Ay Allah, mən ya uduzacam. Allah, məzələnirsən sən. Ay Allah. Bu məni gec eləyəcək sənə. Gəl. Buradayam. Əmmə oğlu buradayım. Baba, bu necə vurdu bə belə? Hə, ala. Baba, necə mən indirdi bu qədər canımı? O, məni vurdu. O bilmədi ki, mənim canım yox idi. O, reload oturdu. Gələk reload oturmayardı. Gələk Free Fire atardı. Free Fire atı deyə qabağımda. Free Fire atsaydı. Və yumruqla gəlir yenə. Spağa deyə qədər sənə. Səs verməyin arası yoxdur. Nəyə ala, divar arxası yiyəsən. Necə idi uşaqlar? Məncə bir dənə layiqa gedər bu. Necə olmasa. Dostlar, zarvasız. Əgər videonu hələ də bəyənməmişsə, öl də, qaqaş. Qurban olum sənə, öl. Bax, necə, bax, necə. Bax, sağdan vırdım, soldan vırdım. Bir dənə çıtma vırmalıydım ki, sən öləsən. Ayda, başım ağrıdı yala. O qədər danışdım, başım ağrıdı sənə. 12-12. Uduzmaram, sənə uduzmaram. Allah, Allah, yedin sən. Sonra bir dənə çıtma vırsaydım, öləcəkdi bir ağlarım. Necə vurdu divara? Buna bak, buna bak. Səs vermir, bu prefire'dir. O bildi ki, mən oradayam. Hə, buradayam da gəl. 7 saniyə bir yerdə durmaq olar maksimum. Ha, buna bak, buna bak, buna bak, buna bak. Yumruqla gəlir. Ha, mən bilirəm. Bir insanla bir az oynayandan sonra bilirsən nə var nə yox. Yumruqla gəlirdi üstümə ki, mən onu eşitdim. Bu bizim... Davay, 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 davay. Sən ucu mənə ləzzət eləmirsən. Dur, get burdan. Bizim uşaqlar deyir, Azərilər. Azərbaycanlıların sevdiyi söz. Sən deyir, getdiyin yollara mən asfalt çəkdim. Allah ne...
Hay Allah, hay Allah. Bu qədər vurasan axıra çatdıra bilməyəsən. Ya bərabər qalacağam, ya da bir fərqlə udacağam onu. Başqa çarə yox. Gəl görüm bura. Hə. Qabağımda. Allah qurban olum sənə, öl də, sən ölmək istəmirsən, Allahın dostu. Bu nə oyundur? Yala bununla bir dənə də ciddi versiya atacağam. Ha belə olmaz ya, Allah haqqı. Mən oyunu sənə verən deyiləm, qaqaş, sən get işinə. Mən bərabər də qalmaq istəyirəm sənə. Qabay. Dostlar, bura qədər. Bu, məncə bu insanla yenə versiya atmağım maraqlı olar. Ona görə hər kəsdən bir like gözləyirəm dostlar. Yenə bu insanla versiya atacağam.